Dövlət Turizm Agentliyi Laxıç Dövlət Tarix Mədəniyyat Qoruğuna mediatur təşkil edib. Mediatur çərçivəsində jurnalistlərə 2020-2021-ci illərdə Azərbaycanda yaradılan yeni turizm məhsulları haqqında məlumat verilib. Eləcə də Bakı Şimal Qərb Dəhlizinin təqdimatı keçirilib. Mediatur çərçivəsində jurnalistlər Laxıç Dövlət Tarix Mədəniyyat Qoruğunda aparılan təmir bərpa işləri ilə tanış olublar. Bununla yanaşı, Azərbaycan regionlarında yerləşən ictimai yaşa obyektlərinin xidmət keyfiyyətini artırmaq və müştəri xidmətlərinin düzgün qurulmasını təmin etmək məqsədi ilə My Menu platforması barəsində də məlumat əldə ediblər. Bu layihə pandemiya dövründə yaranmış epidemioloji vəziyyətdən çıxış yolu üçün, həm də yaşa obyektləri üçün bir imkan yarattı ki, turistlər pandemiyadan sonraki dövrdə səfər etdikləri restoranlar, regionlara səfər etdikləri zaman buradakı restoranlarla asanla tapa bilsinlər və eyni ilə burada mövcud menüsü olmayan restoranlar menyularını seçə bilsinlər bu sayt üzərindən. Bizim konsepsiyamızda tək yəni turistə şüşədə satış deyil, turistə onun izahatı ilə biz onu vermək istəyirik ki, aldığı bitki nəyə yarayır, onu nə üçün necə istifadə etmək daha düzgündür, daha uyğundur və həmçinin turist girib emalatxanada usta işləyə-işləyə özü də o əşyadan düzəldib alma şəraitini yaradacaq onlar üçün.